Salam, Misiya TV-də xoş gördük. 21 dekabr bu saat olan xəbər buraxılışını təqdim edirik. Azad olunan bölgələrin yenidən dirçəlişi, inkişaf salnaməsi məhz Prezident İlham Əliyev tərəfindən yazılır. Zəfər komandanı indi qurucu lider kimi Qarabağı və Şərqi Zəngəzuru Qafqazın ən böyük tikinti meydanına, güclü inkişaf ünvanına, möhtəşəm təhlükəsizlik məkanına çevirir. Bu sözləri Azərbaycan Təhlükəsizlik Şurasının katibi General Polkovnik Ramil Usubov Azərbaycan qəzetinin müsahibəsində deyib. Azərbaycan Təhlükəsizlik Şurasının katibi qeyd edib ki, bu tikinti quruculuq prosesinin miqyası, dinamikası Azərbaycan dövlətinin gücünü ən əsası isə Prezident İlham Əliyevin 18 illik fəaliyyət dövrünün nə qədər uğurlu olduğunu göstərir. Təsəvvürünüzə gətirin, Azərbaycan ağır müharibədən çıxıb. Bu savaşın hər günü dövlət büdcəmizə böyük məbləğdə vəsait hesabına başa gəlib. Ölkəmizin ötən ilki hərbi xərcləri milyardlarla manat həcmində olub. Bunu hər kəs bilir. Prezidentin Qarabağa və Şərqi Zəngəzura bəzən bir ay ərzində bir neçə dəfə səfər etdiyini vurğulayan Ramin Usubov qeyd edib ki, Qafqazda ilk ağıllı kənd, ağıllı şəhər konsepti məhz işğaldan azad edilmiş ərazilərdə salınır. Prezident İlham Əliyevlə yanaşı hörmətli Mehriban xanım Əliyevanı da haqlı olaraq Qarabağın və Şərqi Zəngəzurun baş memarları adlandırmaq olar. Qarabağ və Şərqi Zəngəzur artıq azaddır. Onlar üçün ciddi təhlükə yoxdur. Ancaq bu bölgə elə bir həssaslığa malikdir ki, burada tikilən, qurulan dövlət, sosial, mədəniyyət, iaşə və digər infrastrukturlar həm də təhlükəsizlik sisteminin vacib təməlləridir. Hər bir tikili, hər bir quruculuq işi Azərbaycanın etibarlı təhlükəsizlik tələblərinin normalarına tam cavab verir. Dekabrın 18-də gündüz saatlarında Laçın rayonu dövlət sərhədi istiqamətində Azərbaycan ordusunun iki hərbi qulluqçusu, müddətdən artıq hərbi qulluqçu əskər Hüseynov Teymur Ələddinoğlu və əskər Mustafayev Murad Mikayloğlu əlverişsiz hava şəraitində yolu azaraq qarşı tərəfə keçib. Müdafiə Nazirliyindən verilən məlumata görə aparılmış danışıqlar nəticəsində hərbi qulluqçuların dünən geri qaytarılması təmin olunub. Türk lirəsinin məzənnəsi üçün yeni tənzimləmələr olacaq. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Nazirlər Komitetinin növbəti iclasından sonrakı açıqlamasında bildirib. Ərdoğan deyib ki, Türk lirəsi aktivlərinin yeni valyuta tələbi yaratmayacaq şəkildə ifadəsinin təmin edəcək sistem tətbiq olunacaq. Belə ki, Türkiyədə insanların banka qoyduğu Türk lirəsi xarici valyutadan, ABŞ dollarından üstünlük təşkil edərsə, bu onlara daha çox gəlir gətirəcək. İnsanlarımızın Türk lirəsinin bankdakı əmanət gəliri məzənnə artımından yüksək olarsa qazanc əldə edəcəklər. Əgər xarici valyutanın məzənnəsi artarsa aradakı fərqi biz birbaşa vətəndaşımıza ödəyəcəyik. Bundan sonra heç bir vətəndaşımızın valyuta məzənnəsi daha yüksək olacaq deyə əmanətlərini Türk lirəsindən xarici valyutaya keçirilməsinə ehtiyac qalmayacaq deyə Türkiyə Prezidenti bildirib. Bundan başqa Ərdoğan ixracatçı şirkətlərə də güzəştlərin tətbiq ediləcəyini deyib. Valyuta məzənnələrinin dəyişməsi ilə əlaqədar qiymət təklif etməkdə çətinlik çəkən ixracatçı şirkətlərimizə birbaşa mərkəzi bank vasitəsilə forward məzənnələri veriləcək. Prezident onu da qeyd edib ki, kredit faizləri aşağı düşdükcə bu inflyasiyanın qarşısını almağa dəstək olacaq. Bir neçə ay ərzində inflyasiyanın azalmağa başlayacağına birlikdə şahid olacağıq. Qeyd edək ki, son günlər Türkiyədə dolların sürətlə artan məzənnəsi bugün 18 lirədən 13.90-a düşüb. Tayvan, Armeniya bir neçə illik fasilədən sonra Türkiyə uçuşlar həyata keçirməyə başlayan ilk erməni aviya şirkəti olacaq. Bu barədə məlumatı Ermənistanın Mülki Aviasiya Komitəsi yayıb bildirilir ki, Ermənistan şirkətləri 2015-ci ildən etibarən Türkiyə şəhərlərinə uçuşlar həyata keçirməyib. FlyOne Armeniya şirkəti bir müddət əvvəl də İstanbula uçuşlar həyata keçirmək niyyətində olduğunu bəyan etmişdi. Qeyd edək ki, Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu dünən Malaziyalı həmkarı ilə birgə keçirdiyi mətbuat konfransında bildirib ki, yaxın günlərdə İstanbul və İrəvan şəhərləri arasında uçuşlar başlayacaq. Xatırladaq ki, Ermənistan və Türkiyə arasında hazırda diplomatik münasibətlər olmasa da, tərəflər iki ölkə arasında əlaqələrin normallaşdırılması üçün xüsusi nümayəndələr təyin ediblər. Sözü gedən şəxslər Türkiyə tərəfindən ölkənin ABŞ-dakı keçmiş səfiri Sərdar Qılıç, Ermənistan tərəfindən isə parlamentin vitse-spikeri Ruben Rubinyandır. Xüsusi nümayəndələrin tezliklə görüş keçirəcəyi planlaşdırılır. 2022-ci il epidemiyaya son qoyduğumuz ilə olmalıdır. Bunu açıqlamasında Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus deyib. Üst rəsmisinin sözlərinə görə ötən il ərzində COVID-19-dan 3,3 milyon insan ölüb. Bu, HIV, GİÇ, malariya və vərəmdən ölənlərin sayından çoxdur. Dünyada narahatlıq yaradan COVID-19-un omikron variantı ilə bağlı da danışan Ghebreyesus bildirib ki, indi sözü gedən ştam delta variantından əhəmiyyətli dərəcədə daha sürətlə
yayılır. Buna dair sübutlar var. Həmçinin koronavirustan peyvənd olunmuş və ya sağalmış insanların yoluxma və yenidən yoluxma ehtimalı daha yüksəkdir. Ölkələr bu festival dövründə daha diqqətli olmalı və kütləvi izdihamı məhdudlaşdırmalıdırlar. Bu dövrdə bu cür tədbirlərin təxirə salınması daha çox insan həyatını xilas edəcək. Gürcüstanın Qardabani rayonunun azərbaycanlıların yaşadığı Qara Təhlə kəndində silahlı insident baş verib. Naməlum şəxslər avtomobilində olan gəncə atəş açaraq hadisə yerindən qaçıblar. Nəticədə o xəsarət alıb, yaralı. Rustavi şəhərinin mərkəzi xəstəxanasına çatdırılaraq təcili əməliyyat olunub. Onun vəziyyəti kritik, ağır qiymətləndirilir. Hadisənin motivi məlum deyil, Qara Təhlə kəndinə ekspert kriminalistlər cəlb olunub. Bu saat olan xəbər buraxılışını təqdim etdik. Özünüzdən müğayət olun, görüşək.